Bizim gözəl, təravətli Azərbaycan xanımları, hər birinizin 8 Mart Beynəlxalq Qadınlar Günü bayramınızı təbrik edirəm. Hər kəsə möhkəm can sağlığı, uzun ömür, ailə xoşbəxtliyi, qadın səadəti, hər şey könlünüzcə olmağını arzu edirəm. Bütün xanımlarımıza tövsiyəm ondan ibarətdir ki, özlərinin sağlamlığının keşiyində dursunlar. Və sağlam qadın zahirən də gözəl xanımdır, ailəsinin başının üstündə olacaq və xoşbəxt olacaq. Bir daha 8 Mart Qadınlar Bayramı münasibətlə sizi təbrik edirəm. Hər kəsə xoş arzularımı çatdırıram.